Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Laçın Beynəlxalq Hava Limanında tikinti işlərinin gedişi ilə tanış olublar. Dövlət başçısına və Birinci Xanıma hava limanında görülən işlər barədə məlumat verilib. Bildirilib ki, təməli 2021-ci ildə qoyulan Laçın Beynəlxalq Hava Limanının tikintisinin 2025-ci ildə tamamlanması planlaşdırılır. Hava limanının uçuş enmə zolağının uzunluğu 3000 metr, eni isə 60 metr olacaq. Hava limanı Qorçu kəndi yaxınlığında dəniz səviyyəsindən 1800 metr hündürlükdə inşa edilir və postsovet məkanında ən yüksək dağlıq ərazidə yerləşən hava limanlarından biri olacaq. Laçın dağlıq bölgə olduğuna görə ərazinin hamarlanması işləri davam etdirilir. Hazırda uçuş enmə zolağının, yönəldici yolların, peronun tikiləcəyi ərazilərdə geniş miqyaslı torpaq işləri həyata keçirilir. Aeroportun beynəlxalq standartlara uyğun layihələndirilən terminal binasının sahəsi 5000 kvadrat metrdir və saatda 200 sərnişinə xidmət edə biləcək. Terminal binasında bünövrənin beton işləri tam başa çatdırılıb, metal konstruksiyaların yığılması üzrə işlərin 95% yerinə yetirilib. Terminalın dam örtüyü işlərinə başlanılıb. Havalimanının aeronavigasiya qülləsi və köməkçi binalarında təməl qoyma işləri görülür. Havalimanı Laçın şəhərinə 30, Şuşaya 70, Kəlbəcərə 60 kilometrlik məsafədə yerləşir. Bu havalimanı strateji təyinatı ilə yanaşı gələcəkdə regionun turizm potensialının inkişafına da imkan verəcək.